Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, növbəti bir mənzili hamıza salam deyirik. Bugün çox möhtəşəm təmirli, yeni təmirdən çıxmış 3 otaqlı bir mənzillə sizin qarşınızdayıq. Mənzilin ilk öncə yerləşmə haqqında məlumat verəcəm sizə, sonra isə keçəcəm mənzilin təqdimata. Mənzil 9-cu mikrayonun düz girişində, Şamaxinkada 9-cu mikrayonun düz girişində yerləşir. Mirzalar küçəsində 17 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Qanuni 3 otaq 131 kvadrat ümumi sahəyə malikdir. Tam təmirlidir, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qaz və su işığı daimdir, sənəd kupçadır. Mən mənzili sizlərə təqdim edəcəm. Təqdimatdan öncə kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Keçək təqdimata, burada giriş qapımız yerləşir. Giriş qapına mənzilə daxil olub. Belə bir dəhliz koridor hissəsi yerləşir. Dəhliz koridor, sanitar qovşaqları, mətbəx döşəmə 120-60-a qranit mərmər və istifoldan ibarətdir. Giriş qapının daxilında sağ tərəfdə belə bir qardirof hissə bizi qarşılayır. Görürsünüz, gözəl bir qardirof hissə var. Sol tərəfdə belə bir ayna sistemi qurulmuş qranit mərmərdən istifadə olunan divar teksturası var. Belə bir koridor hissə mövcuddur və bütün otaqların girişi koridor hissədəndir. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. İlk öncə mən sizə mənzilin qonaq otağını göstərəcəm. Çox geniş bir proyekta malik qonaq otağı var, görürsünüz. Və qonaq otağının qarşısında eyvan var. Mənzildə ümumilikdə 3 eyvan mövcuddur. Mətbəx, qonaq otağı və bir yataq otağından çıxış var. Mənzilin qarşısı da açıqdır, qarşısını heç bir maneə kəsmir. Belə bir geniş kvadrat ölçüyə malik zal hissə var. Twisting burada nəzərdə tutulub. Divan kreslonunuzu oradan yerləşdirib. Buradan isə yemək masasını yerləşdirə bilirsiniz. Yəni istədiyiniz mətbəx mebelləri zövqünüzə uyğun şəkildə bura yerləşdirə bilərsiniz. Çünki kifayət qədər geniş ölçüyə malikdir. Qonaq otağını təqdim elədik sizə. Keçirik koridor hissədən. Burada mənzilin hamam hissəsi yerləşir. Belə bir geniş hamam hissə var. Quraşdırılmış duş kabinisi də moydadır hissəni görürsünüz. Hamısı bahalı və keyfiyyətli materiallar əsasında düzəlib. Hamama ikili trap sistemindən istifadə olunmuşdur. Burada mənzilin ikinci sanitar qovşağı olan tualet hissəsi yerləşir. Döşəmə burada da qranit mərmər və istifoldan ibarətdir. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Belə bir mətbəx hissəmiz var. Quraşdırılmış mətbəx mebelimiz, aspiratorumuz və aksesuarlarımız görürsünüz. Tam şəkildə yerləşdirilib. Bütün elektrik açarları yerləşdirilmiş şəkildədir. Üzəri tökmə mərmərdəndir. Bütün hamısı, yəni bahalı və keyfiyyətli Türk istehsalı aksesuarlardan istifadə olunaraq qoyulmuşdur. Aspiratorumuz var. Və mətbəxdən eyvana çıxış var. Gördüyünüz kimi eyvan hissə də mövcuddur. Və belə bir mətbəx hissə var əzizləyicilərimiz. 3 otaq üçün ən gözəl proyektlərdən biridir bu proyekt. Burada isə mənzilin birinci yataq otağı yerləşir. Kifayət qədər geniş ölçüyə malik otaqlar, koridorlarda gözəl aboylardan və levkalardan istifadə olunaraq təmir olunmuşdur. Burada isə mənzilin ikinci yataq otağı yerləşir. Gördüyünüz kimi. Yataq otağından da eyvana çıxış hissəmiz var. Yəni bu şəkildə. Keçək mənzil haqqında ümumi məlumatı və qiyməti sizlərə qeyd edəcəm. Mənzili çox da tərifləməyəcəm. Hər şey göz qabağındadır. Təmir sayəsində, proyekt sayəsində hər şey ideal şəkildə düzəlib və ideal şəkildə təmir olunub. Mənzil Binəqədi rayonu 9-cu mikrorayon Mirzəlal küçəsində Şamaxinka və 9-cu mikrorayon arasında yeni tikili 17 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaq 131 kvadrat ümumi sahəyə malik bir mənzildir. Qaz, su, işıq təminatı daim edir. Sənəd kupça çıxarışdır. Dövlət ipotekasına tam yararlıdır. Qeydiyyatda heç kim yoxdur. Birbaşa notarial qeydə də alqı-satqı edib. Mənzilə həmin gündə köçə
bilərsiniz. Mənzilin qiyməti başlanğıc olaraq 298 min manatdır. Real alıcıya endirim olunacaqdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayıb mənzil haqqında dolğun məlumat əldə edə bilər və mənzilə əyani şəkildə baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə və mənzildə görüşənədək.